Gələ. Ay Mənsur, bayış budur qaqa. Yeni oğlum aldı. O deyə 2 kilo olur. Hə, o 1 kilo da çoxdur. Hə. Allah bərəkət versin qaqa. Bərəkətli olsun, şirin ağızın. Sağ ol. Tutanda da gələ qayımaq da, sonra qayımaq. Kilo olur. Talihəmi gələ. Bu siftəsi dindi gəlmişim, Allah bərəkət versin. Talih gələ, bu deyə 2 kilo olur. Bu da sək 2 kilo olur. Zamiq! Zabil! Həh, bu da mən. Bugünkü günümüzün gözəl ovlarından biri. Allah bərəkət versin. Kilo yarım, 2 kilo yaxın. Gələ qaqa. Nə istəyirsən, Allah bərəkət versin. Talih, babatdır, 2 kilodan çoxdur. Qaqam, bugünkü günün ovumuz da budur, Talih müəllim. Çox gözəl, çox qəşək. Çox da keyfiyyətli. Usaç. Kilo yarımdan çoxdur, Allah bərəkət versin. Qaqa, mən də abinəsə başladığım 20 dəqiqə durur, Allah bərəkət versin, bax. Bərəkət. Başa dönüm. Talih, biri də gəldi, Allah bərəkət versin. Vaxt yoxdur, çəkərim sonra. Talih, əzana yaxın biri də gəldi, Allah bərəkət versin, kiloluq. Allah bərəkət versin, dördüncü də gəldi, qəşəyi yükə çapaqdır.